11'i Ermənistan silahlı qüvvələrinin bölmələri Gorus rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəüz mövqeylərinə atıcı silahlardan intensiv atışa tutub. Bu barədə Sferi Aza Azərbaycan Müdafiə Nazirliyində məlumat verilib. Qarşı tərəfin törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu şəhid olub və yaralanıb. Hazırda ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür. Xəbər verdiyimiz kimi Gorus rayonu Dıq kəndin istiqamətində erməni təxribatı davam etməkdədir. Aprelin 11-i Ermənistan silahlı qüvvələrinin bölmələri təxribat məqsədi Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən döyüş mövqeylərini intensiv atışə tutub. Redaktorumuz xəbər verir ki, hərbi qulluqçularımızın sayıqlığı nəticəsində Ermənistan tərəfinin təxribatının qarşısı qətiyyətlə alınıb. Bölmələrimiz tərəfindən görülən cavab tədbirləri nəticəsində Ermənistan silahlı qüvvələrinin bölmələri xeyli sayda itki verib. Hazırda minatan və iri çaplı silahlardan istifadə etməklə mövqeylərimiz ermənilər tərəfindən atəşə tutulur. Qarşı tərəfin atəş mövqeylərinin susdurulması məqsədi ilə zəruri addımlar atılır. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. İctimaiyyəti təmkinli olmağa və yalnız rəsmi məlumatlara istinad etməyə çalışırıq.